Ötən gecə Qəzza zolağında xəstəxana raket atəşinə tutulub, hadisə nəticəsində minə yaxın insan ölüb və yaralanıb. Hadisənin İsrail tərəfindən törədildiyi bildirilsə də, İsrail Müdafiə Qüvvələrinin mətbuat katibi bunun əksini iddia edib. O qeyd edib ki, İsrail ordusunun əməliyyat sistemlərinin təhlili xəstəxanaya zərbə endirilən zaman yaxınlıqdakı teröristlərin raket atdığını göstərir. Mətbuat katibi əlavə edib ki, hadisə ilə bağlı məsuliyyəti İslami Cihad daşıyır. I want to give you an announcement of the event that occurred. Mən təsdiq edə bilərəm ki, İsrail ordusunun əməliyyat sistemlərinin təhlili Qəzadakı Əl-Əhli Əl-Mehdi xəstəxanasına zərbə endirildiyi anda yaxınlıqdakı terrorçuların raket atdığını göstərir. Əlimizdə olan bir neçə mənbədən əldə edilən kəşfiyyat məlumatları sübut edir ki, İslami Cihad Qəzadakı xəstəxananı vuran uğursuz raket atışına görə məsuliyyət daşıyır. Yenə deyirəm, Qəzada xəstəxanada günahsız insanların ölümünün məsuliyyətini İslami Cihad daşıyır.